Sabunçu rayon Savalan qəsəbəsində məktəbə, bağçaya yaxın məsafədə 1,8 sot torpaq sahəsində kubcalı 3 otaq həyət evi satılır. Kürsülü və qoşadaşdır, qazı, suyu, işığı daimidir. Sənəd həm evin, həm torpağın kubcasıdır. Həyətə girişdə sol tərəfdə ağac və gül əkmək üçün yerdə saxlanılıb. Qeyd etdiyim kimi məktəbə, bağçaya da yaxın məsafədədir. Qiymət 75 min manat. Real alıcıya endirim olacaqdır. Dəhliz, sol tərəfdə qonaq otağı yerləşir. Pəncərəsi həyətə baxır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir otaq, sağda ikinci yataq otağı və girişdə sağda mətbəx. Qiymət 75 min manat, sənəd kubcadır, yerləşmə yeri Savalan qəsəbəsidir.